Salam dəyərli yoldaşlar, hər birinizi xoş gördük. Voleybol idman növündə sizlər üçün servis qaydaları haqqında məlumat verəcəm. Çünki servis qaydaları haqqında dəfələrlə qəbula suallar düşüb. Düşünürəm ki, bilməyənlər üçün də faydası olacaq. Voleybol idman növündə oyunun başlanğıcında püşk atma keçirilir və püşk atmanı qazanan komanda servis atışını icra edəcək. Və yaxud A və B komandası oynayırsa, A komandası və B komandası. A komandası B komandasının servisindən sonra xal qazanarsa, meydanda yerlərin sağa qərb istiqamətini dəyişdikdən sonra servis atışı icra edəcək. Voleybol meydançasında ön və arxa zona var. Ön zona 3 metr, arxa zona isə 6 metr təşkil edir. Və burada zonaların ön zona və arxa zonanın nömrələnməsi var. Ön zonanın nömrələnməsi 4, 3, 2, arxa zonanın nömrələnməsi isə 5, 6, 1. Və arxa sağ küncdə yerləşən birinci zonanın oyuncusu servis atışını icra edəcək. Servis atışı arxa azad zona altdan 5 metr olur uzunluğu. Altdan 5 metrlik azad zonanın istənilən nöqtəsində servis atışını icra edəcək. Və servis atışı icra forması 2-dir. İdmançı tullanaraq topu oyuna daxil edə bilər və yerində duraraq topu oyuna daxil edə bilər. Topu oyuna vuran zaman, daxil edən zaman əl və qolun istənilən nöqtəsi ilə topa toxuna bilər və topu oyuna daxil edən zaman 9 metrlik xətti tapdalamağa icazə verilmir və yaxud meydançanın içərisində servis atışını icra edə bilməz. Əgər idmançı xətti tapdalayarsa və yaxud meydançanın içərisində topu oyuna daxil edərsə, burada komanda qayda pozmuş sayılacaq və rəqib komandaya bir xal, servis atışı da rəqib komandaya keçəcəkdir. Servis atışı atılan zaman idmançıya maksimum 8 saniyə vaxt verir ki, topu oyuna daxil edir. Əgər idmançı 8 saniyədən gec topu oyuna daxil edərsə, həmin komanda səhvə yol vermiş sayılacaq, rəqib komandaya bir xal və servis atışı da rəqib komandaya keçəcəkdir. Servis atışı atılan zaman, servis atışı atan komanda pərdələmə edə bilməz. Əgər pərdələmə edilərsə, bu qayda pozuntusudur. Yəni, rəqib görməli ki, top hansı istiqamətdə gələcəyini görməlidir. Əgər biz pərdələmə ediriksə, rəqib hansı tərəfdən topun istiqamətini gələcəyini görmürsə, nə etmiş oluruq biz? Qayda pozuntusu etmiş oluruq. Bu hallarda da rəqibə bir xal verilir və servis atışı da rəqib komandaya keçəcəkdir. Servis atışına blok qurmağa icazə verilmir. Əgər blok qurularsa servis atışı, məsələn, servis atışını biz icra ediriksə, rəqib bizim servis atışımıza blok qurur. O zaman rəqib komanda nə etmiş olacaq burada? Qayda pozmuş sayılacaqdır. Səhvə yol vermiş olacaq. Bir sözlə, servis atışına blok qurmağa icazə verilmir. Və servis atışı atan komanda müdafiə olunan komanda olacaqdır. Amma servis atışına hücum vuruşu vurmaq olar, lakin qaydalar çərçivəsində, yəni hücum vuruşu da o zaman tamamlanır ki, top torun üst səviyyəsini keçdikdən sonra rəqib topa toxunarsa, hücum vuruşumuz tamamlanmış olur. Əgər top torun üst səviyyəsində gələrsə, ön zonada hücum vuruşu vurmaq olmaz. Servis atışıdırsa əgər top tordan üst səviyyəsində gəlirsə servis atışı zamanı, ön zonada hücum vuruşu vurmaq olmaz. Hücum xətti 3 metrlik xətti keçdikdən sonra arxa zonada, azad zonada servis atışına hücum vuruşu vurmağa icazə verilir. Fərqi yoxdur. Ön zonanın oyuncusu da 3 metrlik hücum xəttini keçdikdən sonra, yəni arxa zonada gəlib hücum vuruşu vura bilər rəqibin servis atışına. Əgər rəqibin servisi top torun üst səviyyəsindən keçdikdən sonra aşağı səviyyədə gəlirsə, o zaman aşağı səviyyədə gələn topa fərqi yoxdur. Ön zonada və arxa zonada hücum vuruşu vurmaq olacaqdır. Dedik, top tordan əgər rəqib servis atışı edirsə, ön zonada hücum vuruşu vurmaq olmaz. Lakin arxa zonada istənilən oyuncu nə edə bilər? Rəqibin servis atışına hücum vuruşu vura bilər. Lakin libero istisna olmaqla. Çünki top tordan üst səviyyədə gələrsə, libero fərqi yoxdur, servis atışı olsun, oyun ərzində olsun. Nə ön zonada, nə arxa zonada topa hücum vuruşu vura bilməz. Əgər top tordan aşağı səviyyədə gələrsə, ön və arxa zonada libero topa hücum vuruşu vura bilər. Bir də burada idmançı əgər 8 saniyə ərzində topu oyuna daxil etmirsə,
Yəni 8 saniyədən gec top oyuna daxil edir. Bu zaman komandanın gecikdirməsi kimi qeydə alınmır. Yəni idmançıya burada sarı kart verilsin və yaxud idmançıya qırmızı kart verilsin olmur. Yəni oyunun gecikdirməsi, komandanın gecikdirməsi, oyunu gecikdirməsi servis atışına aidiyyəti yoxdur. O hansı hallarda baş verir? Məsələn, səhvən oyunçu dəyişikliyi ediriksə, səhv oyunçu dəyişik edirik, hakim görür ki, səhv oyunçu dəyişikliyi edirik, oyunu gecikdirir. O zaman hakim birinci biləyinə sarı kart göstərəcək, sonra isə biləyinə qırmızı kart göstərəcək ikinci halda. Bu zaman rəqibə xal və servis atışı verəcək. Çünki oyunu gecikdirdiyimizə görə. Və yaxud birinci set bitir, 3 dəqiqə fasilədən sonra oyunu oynamalıyıq. 2 dəqiqə 30 saniyə hər komanda öz meydançasında olmalıdır. Hakim görür ki, 3 dəqiqə bitir, hər hansı bir komanda meydançada öz yerlərini tutmurlarsa, o zaman da hakim oyunu gecikdirmiş kimi hesab edəcək. Bu zaman isə bir daha təkrar edirəm. Birinci gecikmədirsə hakim biləyinə sarı kart, əgər ikinci gecikmə olarsa hakim biləyinə qırmızı kartı göstərəcək. Bir sözlə servis atışı oyunu gecikdirməsi kimi sayılmır. Yəni idmançıya orada sarı kart verilsin, yəni hakim biləyinə sarı kart göstərsin, ikinci halda qırmızı kart göstərsin və yaxud idmançıya sarı kart verilsin, qırmızı kart verilsin. Xeyr, bu hallar baş vermir. Sadəcə idmançı 8 saniyədən gec servis atışını icra edərsə, rəqib komandaya bir xal və servis atışı da rəqib komandaya keçəcəkdir.